Bacı və qardaş eyni vaxtda dünyanın nüfuzlu universitetlərinə qəbul olublar. Qəndab Məmmədova Birləşmiş Ştatların Harvard, Mehdi Məmmədov isə Drexel Universitetinə qəbul olub. Deyirlər ki, ali məktəbə birlikdə hazırlaşıb böyük əmək sərf ediblər. Bu sujetimizdə onların uğur hekayələrini dinləyəcəksiniz. Biri dünyanın ən məşhur universitetlərindən olan Harvard'da, digəri isə Drexel Universitetinə qəbul olub. Söhbət 18 yaşlı bacı-qardaş Qəndab və Mehdi Məmmədovlardan gedir. Onlar eyni vaxtda arzularına çatıblar. 279 nömrəli tam orta məktəbin məzunu olan Qəndab Məmmədova qəbul olunduğu universitetdə astrofizika ixtisası üzrə təhsil almaq istəyir. O, əvvəllər də uğurları ilə diqqət çəkib. Müxtəlif yerli və beynəlxalq olimpiyatlarda dərəcə qazanıb. Beynəlxalq layihələrdə iştirak edərkən istədim ki, mən də bu beynəlxalq ortamın bir parçası olum. Çünki orada daha çox öyrəndiyimin fərqinə vardım və bu səbəbdən də xarici universitetlərə apply eləməyə qərar aldım, yəni müraciət göndərməyə. Amerika Birləşmiş Ştatlarında da bir neçə universitetə sənəd göndərdim, onlardan biri də Harvard idi. Drexel Universitetinin kompüter elmləri ixtisasına qəbul olunan Mehdi Məmmədovun istəyi isə təhsilini tamamladıqdan sonra Azərbaycana qayıtmaq və öz sahəsi üzrə öyrəndiklərini burada tətbiq etməkdir. Uşaq yaşlarımdan proqramlaşdırmaya, kompüter elmlərinə çox böyük həvəsim olub və bu fakültə üzrə təhsil alacağım üçün çox sevincliyim. Hədəfim əslində təhsilimi Amerikada aldıqdan sonra Azərbaycana qayıdıb öz qazandığım bilikləri öz gənclərimizlə bölüşmək, öz töhfəmi Azərbaycana verməkdir. Söhbət əsnasında onu da öyrəndik ki, bacı-qardaş yaxşı nəticə əldə etmək üçün ali məktəbə birlikdə hazırlaşıb və böyük əmək sərf ediblər. Qəndab tam təqaüd alıb, Mehdi isə ödənişli əsaslarla oxuyacaq. Drexel Universitetində əsasən bir qədər ödənişi qarşılayırlar, amma yerdə müəyyən miqdarda ödəniş qalıb və bu ödənişi istəyərəm ki, bizim ölkəmiz qarşılasın və bizə öz dəstəyini versə, bizim üçün çox sevindirici olar. Onlar öz zəhmətləri hesabına bu nailiyyəti əldə ediblər. Bizə isə gələcəyi parlaq olan bu gənclərə uğur arzulamaq düşür. Şəbnəm Qurbansoy, Cəfər Qasımov, Xəzər Xəbər.